Bu vaxta bizim Qasım ətraflı şəkildə süjet hazırlayıb. Yəqin ki onu bu qədər ürəkdən hazırlayıb, son belə yaralı yerinə toxub. Ona görə gəlin keçid alaq görək. Qasım bununla bizə nə demək istəyir? Filosof və dahilərin belə izahını tapa bilmədiyi varlıqdır qadın. Bəzən mərkəzdə olmaq, diqqət görmək istəyər. Bəzən isə kənara çəkilib, müşahidə edər. Ona olan münasibəti, hörməti, sevgini. Belə bir deyim də var, qadın gülərsə, dünya gülər. Tək maddi hədiyələrlə deyil, gözəl sözlə, sevgi dolu baxışla, telinə çəkilən sığalla da xoşbəxt olur qadın. Təqvim martın 8-ni göstərir. Beynəlxalq Qadınlar Günü. Bu gün kişilər sevdiyi qadına, anasına, bacısına, həyat yoldaşına hədiyə alaraq təbrik edir. Söhbət pulda da öyle, əsas onun fikirləşib alın. Arada bir dənə gül alsam belə, əsas onun ürəyindən gəlir də. Qızın xanımı deyək, ürəyini sevindirə biləcək, gülümsəmə yarada biləcək bir hədiyə vermək daha düzgün olardı. Gül yanında ola bilsin hər hansısa bir səni xatırlada biləcək hədiyə. Əsas odur ki, yəni hədiyənin mənəvi də böyük olsun, yəni mən belə fikirləşirəm. Düşüncələrə görə hədiyə anlayışı da dəyişir. Kiçik şeylərlə xoşbəxt olanlar az deyil. Bəs xanımlar bugün qarşı cinsin nümayəndələrindən nə gözləyir? Mən istəyərdim ki, ən birinci kişilərimiz qadınlara ilk növbədə hörmət, sevgi, saygı ən birinci planda olmalıdır. Ondan sonra hədiyələr, kiçik hədiyələrlə qadınlarımızı sevindirə bilərlər. Gül istəyə bilər, ətir istəyə bilər, sonra saat, qolbağ, boyunbağı. Məncə, bəylərimiz xanımlarına sevgisini, sayğısını göstərməlidir. Böyük hədiyələrə ehtiyac yoxdur. Ətir və gül qadınlar üçün ən çox alınan hədiyələrdəndir. Hədiyə seçimi də adama görə dəyişir. Tələbatın artması ilə əlaqədar olaraq qiymətlərdə artım olsa da müştəri bolluğu müşahidə edilir. Mağazalarda yerli güllərlə yanaşı xarici çiçək növlərinə də rast gəlmək mümkündür. Qiymətlər isə gül buketlərindən asılı olaraq dəyişir. Yerli güllərlə buketlərimiz 20 manatdan başlayır, 150-200 manata qədər. Xarici güllərlə 40-50 manatdan başlayır, 400-500 manata qədər var. Ən çox tələbat var bu dəqiqə xarici güllərimizə. Bütün dövrlərdə qızıl ən yaxşı hədiyələrdən hesab edilib. Daha çox özəl günlərdə zərgərlik məmulatlarına tələb artır. Qadınlar günü ilə bağlı olaraq qızıl dükanlarına gələnlərin sayında artım var. Ən gözəl hədiyə yəqin ki, hamımızın bildiyi kimi qızıldır. Qızıla tələbat var. Komplektlərimi, qolbaqlarımı. Bu günlərim ən çox 585-ə üstünlük verirlər. Bu tək məndə deyil, bütün hədiyədə düşünürəm elədir. Ən çox da hədiyəli bir şey 150-350 manata qədər olan bir şeylərdir. Qadınlarla kişilərin bərabər hüquqlu yaşadığı cəmiyyətimizdə zərif cinsin nümayəndələrinə diqqət və nəzakətlə yanaşı, onların hüquqlarına hörmət etmək də vacib nüanslardandır. Əziz xanımlar, bayramınız mübarək!